Salam bəlik. Gəl, gəl. Mən də yıxılanda pis yıxılıram. Narahat olma, buradayam. Yıxılandan sonra tutacağam sən. Qalx. Qaldır. Elim ağrıyır. Əzbər salilə, hard ayağımı ara qoyacağım. Ay, sağ ol, dart. Ay, sağ ol. Aç. Aç, dök. Dök pamıqlar, vaxtıdır. Ay, sağ ol, bunu da dök, bunu dök. Ay, sağ ol. Ona deyim, ona deyim. O Nadir Qafar Zaydanın pamığıdır. Bir haricə gedir, qoy geçsin gəlsin. Gələndən sonra elə özü burada olar, pamığı özün yanında. Açar sandığını tökərir pamığını. Qoyunda qaz. Eyləş. Salam Meleki, hoş gəlmişik. Özümüzü təqdim eləyək, özümüzü təqdim eləyək. Mən Qarabala, həyat yoldaşım, prodüserim, menicerim, biznes lady, duet ortağım Qaragilə. Şu biznesin herkese güneyesini demedin, onu da denen. Biz 20 ildir elə bir qaralama qrupu kimi tay çıxartmadığımız oyunlar qalmadı ki, bizi tanısınlar. Bak, elə bil ki, tay, nə deyim, bizim haqqımızda danışsınlar, şayələr gəlsin, bizi barmaqla görsətsinlər. Düzdür, bizi barmaqla görsətdilər, amma o barmaq o barmaq deyirdi. Yəni, biz istəyən barmaq olmadı. Ürəyimizdən olmadı, ürəyimizdən olmadı. Deməli, nəyə desən getdik, nə desəz elədik, hansı yola desəz getdik ki, bizim haqqımızda söz-söhbət şayə yayılsınlar. Bak, məsələn, biz özümüz, öz başımıza açmadığınız oyun qalmadı. Bəli. Bak, şəxsən, mən naziraz açdım, şpagat açdım, başımı açdım, sinəmi açdım, gözümü yumdum, ağzımı açdım. Bir müğənni var, onun ərinə ərə getdi, həyatımda yeni səhifə açdım. Dombalaq açdım. Prazdasti köynək giyinib, şovbiznesi yeni yol açdım. Canlı açdım, orada tanınmışların evini açdım. Həddimi açdım. Bu qədər açdıq, amma bir dənə şovbiznesdə özümüzə yol aça bilmədik. Bilirəm, belə eləyək. Bəlkə gidək bir kafeyə, mən orada oxuyum. Sən məni videoya çək. Qoyaq YouTube-a ki, Moskva toyları patladırıq. Gördüyüm, bir şey çıxmır. Rəqsənə xanını xaiş eləyərik, bizi ağ uyar qara sərət. O at çəkmir. Deyərək, bu dəfə mənim adımı çəkək. Deyərək, qara gilə. Gökələr evə gək. Təki bizim haqqımızda şayə çıxdı da. Bəli, bax, nə desəz eləyək. Təki bizim haqqımızda söz-söhbət şayə çıxsın. Amma bunların haqqında söz-söhbət şayə var. Gözürəm. Məsələn, Tuqay bəy, necəsiniz? Gülürsünüz. Bilirsiniz də nə söz-söhbətdən şayələr var. Bilmir, biləcək, onu görəcək, biləcək yoxsa yox. Siz sənətə təzə-təzə başlayanda sizi Aşıq Əliyə oxşadırlarmış deyə. Siz də borç xərc edib bir dənə saz almışsınız. Başlamışsınız Aşıq Əli adından toylara getməyə. Hətta bir dəfə belə olub ki, restoran sizi hədiyə kimi təqdim edib toya. Ev yəsi də Aşıq Əli dəvət edib. Burada Aşıq Əlindən qarşı-qarşıya gəlmişsiniz. Aşıq Əli burada möhkəm qəzəblənib, ya qəzəblənməyib, onu deyə bilmərəm. Amma yüngül dava qırğın düşüb. Sonra Aşıq Əli siz çağırıb oturub söhbət eləmişsiniz, razılaşmışsınız. Belə qərara gəlmişsiniz ki, Aşıq Əli gündə 3 dənə, 4 dənə toy danışırmış. Yarısına özü gedirmiş, yarısına da ki, siz gedirmiş Aşıq Əlinin adından 50-50. Bunu görürmüş. Doğrudur, doğrudur. Doğrudur, yoxsa... Aşıq Əli çox gözəl bizim dostumuzdur, sənətkardır həqiqətən də. Bəli. Dinlədiyim gözəl bizim Şirvan Aşıq Məktəbi. Həm də deyərdim xanəndədir də, yəni çox gözəl. Yaxşı ki, var. Bəli, çox oxşadırlar. Məni hətta Şirvan toylarında, bəli. Olubdur, olub. Bəli, əvvəlki imicimdə, yəni mən milli papaq gördüm. Gediriz onun əvəzindən. Halal xoşu, halal xoşu, halal xoşu. Getməyik, getməyik. Və özü də şəxsən dəstəkləyir məni, gözəl fikirləri var. Çox gözəl. Əvvəl tanımırdı məni, biraz başqa cür başa düşmüşdü. Sonra artıq tanıyandan sonra dostlaşdıq, o da belə... O da alovlu sənətkardır da, yəni o da işləyən. Biz Aşıq Əliyə aşıqların şahı deyirik. Niyə? Təzə vaxtı. Sağ olsun, dəstəkləyir o da məni. Təzə vaxtı. Buradan Əliyə çoxlu salamlarımızı göndəririk. Bəli, tam oxşadırdı, bəli. Gördü, oxşadırdı. Mənim atamın adı Əlidir və oğlumun adı Əlidir. Nə gözəl, nə gözəl. Və ona görə də biz... Olmayıb da belə şey. Olmayıb. O cümlə olmuyor. Əlləliyə getməyirsiniz. Xeyr, xeyr. Amma Aşıq Əli niyə təzə vaxtı əsəbləşib? Mənə oxşadıb olub Şirvan məclislərində. Oxşadıblar. Oxşadıblar, Aşıq Əli kim getmişəm, mən də daha sənətkardır, dinməmişəm də. Amma deyək. O yavaş, bağız toqlarında bayaq. Amma deyək. O yavaş. Amma deyək. O yavaş. Aşıq Əli, əl çək, kresto altına getdi. Düz oturmayıb siz, kresto gedəcək altınızdan. Elə mi? Hə, qoy görək. Ayağa eğildi biraz. Biraz. Sən onu arxı yapırırdaq ki, qabağa saxlamaq yaxşıdır. Niyə? Özü həll eləyəcək o məsələn. Hə, hə. Mən əvvəl sexdə işləmişəm. Otur. Otur, gör. Biraz qalma qaldı, mən uzaqam, ona görə bir bağda düzəldirəm. Əsas odur ki, kresto altından getməsin.
Ruslan. Aydın. Ey fələk zülmün əyandır, bəhri təvil danışandır, alışandır, baxışandır, qızışandır, yazışandır, barışandır, o qədər tez danışandır ki, bəzən özünü anlamayandır, ləqəbi tələsi İslamdır. Əbəl dəqiqə deyəndir. Ay, sağ ol, maşallah. Bir dəqiqə deyənik, şəxsən mən orta təhsilli, Hirsaqınya, bir neçə dərə məktəb qutarmışam, yarım-yarım olsa da qutarmışam da bu məktəbləri. Mən başa düşmədim, sən nə deyirsən, o yazı xardım. Öz deyəndə dedim ben. Mən izah eləyərim ona ki, sən nə demək istəyirsən. Qadasını alım, ayıslan, deyirlər ki, sən ümumiyyətlə tezli danışırsan, köldə, bayırda, evdə, işdə, uşaqda, heç nə sənə başa düşmürəm. Məktəbə gitsə İslam sakit durdu. İslam susturdular. El arasında tələsi İslam deyirlər. Düzdür yoxdur? Düzdür. Baxır nədə də? Tələsən sən. Hə, yəni elə yer var ki, ora tələsmirəm ki, tələsən təndirə düşər. Elə yer də var ki, gecikirəm, tələsirəm. Həm tələsən, həm tələsməyəm. Başa düşdüm. İndi başa düşmək sonra evdə başa salacağım bunu. Belə də, yaxşıdır. Sırqay müəllim, hancarsız. Dərdin qalım, yaxşı ol. Eşitdim ki, deməli, təzə-təzə başlayanda sənətə uzaq bir kətdə, belə əşək qulufda konsert vermək istəyirsiniz, razılaşıbsınız, amba, nəyəsə. Deyirsiniz ki, bu manunun vüstupliniyası gələndə yavaş-yavaş pərdiyi açın, elə bir mənim səsimlə çamahtı baxışı bir olsun. Nə qədər lazım deyiblər, sənədə durubsunuz, yavaş-yavaş manunun vüstupliniyası gələndə pərdələr açılıb ki, elə sizin səsinizlə çamahtı üzrə bir gələsi bu anda, siz Eləyəndə dıbıqdınə giribsiniz bu polun altına. Mənə sənə çirik olub. Quruşağa qədər giribsiniz ora. Elə bir bütün konsertinizi quruşaqdan yuxarı oxuyubsunuz. Yəni, sizi quruşaqdan yuxarı görüblər. Oxuyubsunuz, qəşək konserti yola verirsiniz. Bağlayıblar pərdəlisi tartıb, oradan polun dibindən çıxardıblar. Sən söhbət gəlib çıxıb Bakıya. Jurnalistlər iki dəqiqədən bir yıxıblar ki, belədir, axırda deyibsə, bilsin nə var, ay jurnalistlər. Nətər olur ki, Tarkan yerin altından çıxa bilir, mən yerin altına girə bilmirəm. Yəni, belə hadisə baş verir, baş vermir. Baş vermir. Yerin altına girirsiniz quruşağa qədər. Amma şov üçün, gündəmdə üçün o əla bir şey olar. Eləmək istəyirsiniz. Yox, eləmək istəmərəm, amma... Yaxşı fikir. Yəni, olur. Kiməsə məsləhət görərdir. Biri, məsələn, qəsdən yıxılır. Bəli, qəsdən yıxılırlar. Ayaqdakı nəsə olur ki, gündəmdə qalmaq üçün. Amma belə bir şey olmuyor. Olmuyor. Yəni, polun dibinə yarıya qədər girməyirsiniz. Olur belə bir şey yox. Orada müskatlar olmayıblar. Orada müskatlar olmayıblar, ya qadasından. Əgər yaxşı ağlabatan fikirdirsə, halal xoşuz olsun bu ideyə. Aytəz xanım. Bəli. Sağlığınıza qismət. Sağ-salamat yaşayasınız. Sağ ol. Gözəl istirahatlar eləyəsiniz. Sizin haqqınızda yaxşı bir söhbət var. Eşitdiyimiz, əldə elədiyimiz məlumata görə, baxmışsınız ki, bütün tanınmışlar Türkiyədə ev alır. Siz də qonşudan qalmadalar deyib, orada bir dənə makler tapmışsınız. Zəng eləmişsiniz ki, orada mənə bir dənə yaxşı bir yer al. Özdə hansısa bir tanınmışla qonşu olsun. Məsələn, Özcan Dənizlə. Məsələn, Özcan Dənizlə. Soruşan olsa deyəsiniz ki, Özcan Dənizlə divar-divarayam, lazım olanda balkondan bir-birimizdən kartof soğan istəyirik. O maklerdə sağ olsun. Axtırıb, tapıb, zəng edib istəyir ki, belə bir var, milyon yarıma. Deyəmirsiniz, no problem. Kredit götürmüşsünüz, göndərmişsiniz, almışsınız. Bir müddət sonra deyəmirsiniz, gedin bir ev görəyə baxın. Ev meşimə baxın, görəm nə tərdir. Mən də azıq verim. Gedmişsiniz ki, neçə sot boş torpaq var. Deyəmirsiniz, abi, bu nə ya? Bu nə ya, bu qədər paraya? Bunu mu aldın? O da deyəmirsiniz, abla, mən nə yapayım? Böylə dedim, mən də böylə aldım. Bu torpaq Özcan Dənizin futbol meydançasıdır. Pandemiyadır, kasatçıdır deyə satıb mən də almışam. Dava qırğın işimiz üçün məhkəmdir. Düzdür yoxsa, kayədir. Yox, elə şey yox. Özcan Dəniz səndə qonşu zat deyiləm. Orada ümumiyyətlə nəsə var, bir daşınmaz əmlak adına nəsə var. Var, evim var, almışam. Vəssalam, bu qədər kifayət edir ki, onların ağzına söz düşsün. Ev dəniz qırağında da, amma elə bir Özcan Dənizlə. Hə, ay, sağlam. İslam elə. Yaxşı ki, bağbaşasında qırmızı gül yoxdur. Deyə bilər ki, maksimum qırmızı güldür oradan. İslam mənim yerimə qəşək. İslam da deyəsən oradan ev almaq fikrindədir. Qonşular da axşam evdən tatlı səslər eşdir. Evlə tatlı səslər. Qadasını almayısın. Allah sağa versin. Eşitdi bu yaxınlarda xəstələnibsən. Serialda elə bil ki, Aksana nə tər rola giribsən.
Tərtib heç kim çıxardanmıyor. Belə rolda qalır. O da deyirlə, bu oynasın. O da oynayıb, oynayıb, oynayıb. Nə tər İslam'a hiss edib ki, bunun arvadıdır. İslam'a bərdən anar, indi eski bir dənə şillə vurub. Aha. Yuxarıdan üç dənə dişi, aşağıdan iki dənə dişi çüb qarnına udufdu. Ona indi nə isə o dərinliyə getmək istəmirəm, çünki o dərinlikdədir. Nədir? Onu bir eşitdim ki, o dişi malicə edirsən deyə serial dayanıb. İndi yaxşı, ayaq sana qurban olum. Da indi eski deyib, heç bu xalı var ki, bunu indi eski. Məsələ burasında deyir, Aksanan özünün də xalı yoxdur. Bu niyə indi eski vursun ki sənə? Örək vurmuyor. Olur. İndi eski serial çəkmək istəyirdi. Nəsə gördüm ki, serialın ortasında Aksana birdən-birə nəsə göydə uçmağa başladı. Buy. Qalxdı belə. Ya, uçan vaxtı da olub onun. Hə, olur. Xəyallarda olur da serialda uçur. Yəni, yüngülvari belə bir şey olur. Olub, aha, olub, olub, olub. Düz, yəni, yalan niyə danışaq, olub. Olub. Vurub. Düz şahiyyədir. Allah canını sağ eləsin. Çox sağ olun. Hələ bu, dur ayağa görsədim. Nə? Baba, baba, bu sandıq var ha. Burada o qədər pambıqları var ki, indi sizin pambığınızı töhtük, amma gedək məşğul olaq, çünki başqa adamların da pambığı var. Pambığı yıx, yıx, lazım olacaq. Yox, onu təzələmək lazım olanda yeni tezə-tezə sözlər. Sizə sənət uğurları. Sağ olun. Sorğay müəllim. Çox sağ olun. Lazım olanda yanınızda oxuya bilərəm ha. Şov biznesə qatılmaq istəyirəm. 20 ildir yəni nəsə. Allah can sağ olun. Biraz oxşayırıq bir-birimizi. Götürə bilmərik. Get. Gedək görək indi nə var. Yox, nəsə dedim axı. Dedim onlar hazır. Torpaq sahəsi yaxşıdır. Hə, gələcəkdir. Eləyərik inşallah. Sağ olun. Sağ olun.